Salam əziz My Mentor səhifəsinin dəyərli izləyiciləri. Mən bugün sizlərə sentyabr ayında yaratdığım premium kitab xülasələri klubu haqqında geniş şəkildə məlumat vermək istəyirəm. Siz bilirsiniz ki, yarandığı ilk gündən My Mentor səhifəsinin əsas vəzifəsi və missiyası sizlərə dünyada ən çox satılan və oxunulan bestseller dediyimiz kitabları xülasələrini təqdim etməkdən ibarət olub. Lakin sentyabr ayından başlayaraq mən bu fəaliyyəti daha da genişləndirdim və çox cüzi ödənişlərlə sizlərə artıq bu xidmətin ölçüsünü daha da artıraraq çoxlu kitablar və plus bonus təlimlər təqdim etməyə başladım. Mən istərdim ki, xüsusilə o insanlar ki, səhifəmizə yeni qoşulublar, premium kitab xülasələri klubu nədir? O haqda bir qədər də geniş məlumat verim. Deməli dostlar, bu klub çərçivəsində biz ay ərzində ən azından 5 görüş keçiririk. Bunlardan 4-ü kitab xülasələri olur, biri isə bonus təlim. Bu təlimi zaman-zaman ya mən, ya da çağırdığım qonaqlar tərəfindən təqdim edirik. Yaxşı dostlar, bu kitablar görəsən nə barədə olur və nəyə görə siz bu kitab klubuna qoşulmalısınız? İlk öncə onu qeyd edim ki, yoldaşlar, danışdığım bu qədər kitab xülasələri, treyninglər və canlı yayımlarda mən dönə-dönə həmişə sizə bir məsələni ispat və sübut etməyə çalışıram. Bu nədir yoldaşlar? Yaşadığımız 2022-ci ildə artıq bir insanın uğurlu olması üçün ona şans, bəxt, tanışım, dostumu məni irəli çəkməsi bu kimi, yəni ucuz texnikalar lazım deyildir. Biz başa düşməliyik ki, biz elə bir strategiya yol seçməliyik ki, bu yol bizi nəinki bugün, gələcək 10, 20, 30 ildə də hədəflərimizə doğru hər gün bir addım daha yaxınlaşdırsın. Və bunların da ən gözəl yolu kitablardır. Kitab oxumaq özü bir incəsənətdir, mən deyərdim. Yəni, kitab oxumaq insanın daxili aləmindən tutmuş, xarici aləminə qədər hər şeyi dəyişir. Lakin biz onu da qəbul etməliyik ki, artıq irəliyən yaş qruplarında bizim şansımız o qədər çox deyil ki, biz hər sahədən olan kitabları hər gün oxuya bilək, xüsusilə bədii ədəbiyyatları məsələn. Tutaq ki, deyirəm, əgər sənin yaşın 25-i adladısa və sən marketing, psixologiya, biznes, maliyyə və bu sahələrə aid olan kitabları müntəzəm şəkildə mütaliə etmirsənsə, mənə elə gəlirsən bir balaca artıq narahat olmağa başlamalısın. Çünki artıq yaşadığımız dünya, mən ancaq maliyyəçi olum, mən ancaq psixoloq olum, mən ancaq marketoloq olum dünyası deyil. Sən bu sahələrdən ekspert səviyyəsində olmasa da, amma ən azından bilişli olmalısın. Qeyd etdiyim kimi, hər ay sizə təqdim ediləcək 5 görüşdən birinci kitabımız mütləq şəkildə biznes, maliyyə və iqtisadiyyat haqqında olacaq. Yoldaşlar, biz bilirik ki və elə bir dövrdə yaşayırıq ki, artıq iqtisadi reallıqları bilmədən sənin uğur qazanmaq imkanının hardasa sıfıra bərabərdir. Və burada şərt deyil, sən iqtisadiyyatı bilmək üçün universitetdə iqtisadiyyat oxuyasan və yaxud da ki, universitetdə maliyyə fakültəsində oxuyasan və mütləq bu günləri məşhur olan business administration dediyimiz biznes idarəçiliyi öyrənəsən. Buna ehtiyac yoxdur və bizim buna vaxtımız da yoxdur. Ona görə yoldaşlar, biz bu günlər dünya çapında biznesdə, maliyyədə, iqtisadiyyatda öz sözünü demiş dahilərin kitablarını oxuyacaq və sizlərlə paylaşacaq. Və əmin ola bilərsiniz ki, orada aldığınız məlumatlar xüsusilə yaşadığımız ölkədə sizə çox faydalar gətirəcək. İkinci kitabımız bizim mütləq şəkildə hər ay həsr olunur marketing sayəsində. Çünki biz dostlar, kapitalizm dövründə yaşayırıq. Kapitalizm alış-veriş dünyasıdır. Konsumerizm deyirik biz buna, istehlakçı dünya. Burada biz yalnız məhsul satmırıq, bizə də məhsullar satırlar. Və biz bunu bilməliyik ki, məhsulları bizə necə satırlar? Nəyə görə bəzi şirkətlər digər şirkətlərin nisbətdə daha çox uğurlu olur? Baxmayaraq ki, o uğursuz olan şirkətlərin məhsulları bəlkə də daha keyfiyyətlidir. Biz hansı tələlərə düşürük? Bu günləri ən son texnoloji yenilikləri istifadə etməklə bu məşhur şirkətlər necə öz bazar paylarını daha da artırırlar yoldaşlar? Və onların tətbiq etdiyi strategiya, texnikaları siz götürüb öz biznesinizə necə yatırım edə bilərsiniz. Üçüncü kitabımız bizim mütləq şəkildə həsr olunur psixologiya. Çünki doğrudan da yoldaşlar, bu mənim şəxsi fikrimdir ki, psixologiya bütün elmlərin şahıdır. Əslində psixologiya yoldaşlar, bəsit dildə desəm, insanı özünü tanımasından başlayır.
Yəni biz bu günləri düşüncələrimiz nədir? Hardan gəlir? Niyə biz belə düşünürük? Qərar vermə mexanizması, onun bizim hisslərimizə, duyğularımıza və emosiyalarımıza təsiri və onların da bizim davranışlarımıza və verəcəyimiz qərarlara təsiri nə şəkildə formalaşır? Bunu da biz mütləq şəkildə dünyaca məşhur psixoloq və psixiatrların kitabından oxuyub sizə paylaşacağam. Və nəhayət 4-cü kitabımız hər ay yoldaşlar mütləq şəkildə bir avtobioqrafiya əsəri olur. Və yaxud da ki, sağlam qidalanma və idman əsəri olur. Çünki biz bilirik ki, elə bir dünyada yaşayırıq ki, artıq həqiqətən də fiziki aktivlik son dərəcə aşağı enmişdir. Və elə bir dünyada yaşayırıq ki, artıq xəstəliklərin sayı durmadan artır. Amma biz bu xəstəliklərin qarşısını ala bilərik. Necə? Düzgün qidalanma və düzgün həyat tərzini seçməyə bacarmaqla. Və nəhayət, sonuncu görüşümüz hər ay bizim həsr olunur bonus təlim. Burada mən sizə ya öz sahəsinin mütəxəssislərini dəvət edirəm, onların dilindən biz təlimləri dinləyirik, ya da özüm seçdim və öz həyatımda birbaşa təcrübə etdiyim mövzuları. Bura daxildir psixologiya, bura daxildir biznesdə gördüyüm işlər və digər sahələrə aid məlumatları paylaşıram yollaşlar. Və nəhayət, bu sualı soruşa bilərsiniz ki, biz hər dəfə görüşlərə canlı qatılmaqla məcburiyyətində, ümumiyyətlə, görüşlər hansı formatda olur? Görüşləri həmin vaxtı qaçırsam, sonradan izləyə bilərəmmi? İndi isə bu sualların cavabları barədə. Dostlar, görüşlərə baxmaq çox rahat olacaq. Sizin xüsusi bir sakit otaqda oturmağınıza, nə bilim, iş yerində olmağınıza, qapıları bağlananıza, bunlara ehtiyac olmayacaq. Görüşlər qeyd etdiyim kimi hər ay Zoom üzərindən keçiriləcək. Əsasən hər 4-cü günlər baş tutur bu görüşlər və axşam saat 9-da başlayır. Sual versəniz ki, mən əgər görüşü qaçırsam, bəs o zaman nə olacaq? Dostlar, bütün görüşlər rekord olunur, yəni yadda saxlanılır. Hətta siz həmin vaxtı görüşlərə baxa bilməsəniz də, səhərsi günü mənə yazacaqsınız və mən sizə görüşlərin linklərini göndərəcəm. Və siz çox rahatlıqla o görüşlərə baxa bilərsiniz. Hətta bizim iştirakçılardan elələri də vardır ki, görüşlərin hamısını qaçırır. Amma ayın sonunda bütün görüşləri alır və 5 gün ərzində 5 görüşə bölür. Bu artıq, bunu mən onun üçün etmişəm ki, yəni yalnız canlı iştirak edə bilən insanlar deyil. Yəni daha çox insanlar faydalana bilsinlər. Çünki iştirakçılar arasında həqiqətən elələri var ki, bəzən sadəcə elə mətbəxtə oturub yemək yiyərək, sonradan bizim rekord etdiyimiz, yəni yadda saxladığımız videolara baxılır. Eləcə də digər məkanlarda. Bu şansı qaçırmayın yollaşlar. Doğrudan da Azərbaycan üçün bir unikal məhsuldur və mən çalışacağım ki, bu məhsulun üzərində daha çox çalışım və daha çox təkmilləşdirim. Məhsulun qiymətinə gəldikdə isə 5 görüşün 1 aylıq qiyməti cəmi 25 AZN-dir. Hər birinizə uğurlar və hər birinizi öz premium kitab xülasələri klubunda görmək ümidi ilə. Özünüzə yaxşı baxın, sağ olun.